Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigenta Septem kanalında Dying Light seriyasına davam edirik. Bəli, tapın görün mən kiməm. Bəli, düz tapdınız, əgər Trigenta Septem isə cavabınız. Oh, qafiyə. Və, oy, haram deydi ala. Hə. Və mənə əvvəlki bölümdə rəylərdə yazıldı ki, daha doğrusu kimsə yazdı ki, burada balta qalıbdı. Burada mən balta götürə bilərəm. Daha sonra məsləhət verdilər ki, əlmə keçən hər bir zircibili yığım. Oh! Bu nədir? Pala. Götür görüm o nədir. Aha, çantada nə var? A 13, 13, 15, 18. Yaxşı. Aha, bu da əlimdəki. Yox, budur. Qəşəy, bu kəsicidir. Yəqin ki, bu doğruyur. Hasar daha azdır, amma nəysə də. Gedirik, davam edirik. Səhv eləmirəmsə, Jane de Graf, səhv deyirəmsə, özürü, Said adlı istifadəçi. Bunu mənə yazmışdır əylərdə ki, balta qalıb orada götürmədin. Bir de ki, nə dedi, materiallar haqqında yazmışdı ki, materiallar hamısı yığ, əlinə keçdi. Çünki lazım ola bilər. Əslində, Dying Light olduğuna görə, əvvəlki bölümü oynadığımıza görə bilirik ki, əlimizə keçən hər şeyi yığmalıyıq. Hər şey lazım ola bilər bizə. Və keçən bölüm bizdə dedi ki, hansı o tərəfdə qaçıb, bir nəfərlə görüşməliydi. Hansı ki bizə Waltz'la görüşməkdə vasitəçi olacaq. Sadəcə mən bu güllənin üstünə güllə, güllə, nəmtirli güllə. Onun üstünə çıxmağa ehtiyac varmı? Və gördüyüm qədər yoxmuş. Aha, burada kəndir görürəm. Tanıdıqla metroda, metro nə bilim nəyində görüş. Hop elə. Nəsə gecikmə var səslərdə, bilmirəm niyə. Ya bugdımı, ya oyunu hard diskə yükləmişəm, ona görədimi, çünki SSD deyil. Bir dənə əlavə SSD almalıyam sırf oyunlar üçün, bilmirəm nədən. Amma belə bir bəhməz oldu. Aha, burada nəsə var? God is dead, Tanrı ölüdür. Dəqiq olsun. Bu nədir? Not. Qayıb cənnət, 4-cü kitab, yadigar, tapılanabilir əşya. Lazımdır mənə? Xeyr. Sadəcə neçə saniyə? 13 saniyə itirdim. Gözəl. Bunu da götür, gedək. Belə baxanda əslində bizə konkret bir istiqamət verməyiblər. Yəni bu yolla get, belə get. Aha, burada matras var. Qəşək. Yadımdan çıxıb ki, burada hara düşsəm can gedir. Qəbdən canımızı dolduraq. Birdən ölüb eləyərik, ya yıxılıb eləyərik, ya zombi yer. A, canımız azdır, polnudur. Pisi o, elə bu. Çıplı xət. Mən elə bildim ki, bizim canımız yarım çıxdı, ona görə. Yəni, canımız gedib ona görə elədi çıplı. Qəribədir. Aha, burada gedə biləcəyim bir şey yoxdur. Su görürəm. Suya tullanaqda heç bir şey. Aha, C dalışa geçə bilir. Space ilə də suyun üzünə. Yaxşı. Amma zaten baba tullandığa öz aramızdır. Yaxşı. Nə maraqlıdır mənə. Ayda, metroya girməliyə. Nifrət edirəm qapalı məkanlarda. Xüsusilə də zombi oyunlarında. Amma məcbur getməliyik, bəli. Məcbur getməliyik. Təəssüf ki, o, nə qədəm səsiz. Təəssüf ki, ekipimdən, ekipim dediyim, yəni daha əvvəl oynadığım dostlarımdan heç kimdə Dying Light 2 yoxdur, heç kimdə almağı planlaşdırmır bu yaxınlarda. Ona görə də bu oyunu tək keçməli oluram. Bəlkə sonradan kimsə qoşuldu, alınsa, qismət olsa. Uff, amma hələ ki təkəm. Bir giriş var dedi, nə dedi, nəsə... Tələs deyir.
Niyə tələsim? Xeyr ola. Aha, o tərəfdə, bu tərəfdə giriş var mı içəri? Yox. Mənə lazımdır bunları doğramaq. Elə bir tələbat var mı? Belə baxanda yoxdur, amma döyüşməyi artırmaq istəyirəm də. Bildiyim qədər mənə döyüş puanı verir bu. Hansı ki səviyyəmi artırır sonra. İplus da ki çox epik görünür. A, bu blokdur. Qəşək, baş getdi. Silahın imha olma üzərə yenisini bul. İmha dediyimiz yəqin xarab olmağı nəzərdə tutur. Yenisi... Aha! Bu niyə emməkləmə rejiminə keçdi? Ayda, burada da silah qırılma teması var. Heç sevmirəm də o şeyləri oyunlarda. Babat bir silah tapırsan, biraz oynayırsan sonra qırılır. Sən kimsən? Nəysə, yox. Silahı dibinə qədər işlədək. Sonra tullayarıq. Başqa kiminsə meydi qalıb əllənməmiş. Ooo. Deyən, onlar nəsə aktivləşdi, bilmirəm niyə. Burada da kimsə var. Nə, mən elə bildim burada nəsə var. Heç nə yox imiş. Çox təəssüf. Nəsə, bu tərəfdə zombi var. O tərəfə getməliyik. Silah silahın imha oldu. Vəsio. Düzdür, əslində şeydən daha az aparır can bizim əvvəlki silahdan. Zaten bunun baş kəs... Aaa! Takat kalmadı. Dözümlülüyümüz azdır. Staminamız daha doğrusu. Bu dözümlülüyü getmir, stamina gelir. Bu kapşonlu kimdir böyle? Assassin's Creed həvəskarı kimdir? Ölmədin sən? Aha, bu silah da qırıldı yücə. Daha doğrusu yücə yarıdadır. Boş. Bu zombilər niyə üstündə işinə gəzdirmir? Aha, kimlər var burada? Bir dənə bu var. Gəl bura görüm. Dəyə, sənə olan olubdu. Üstdən də mən elədim. Bəlkə də qəşək də qız idi, xəbərimiz yoxdur. Pis günə düşüb indi zombidir. Deyəm, mən bunun içinə girə bilərəm. Burada bildozor bağlıdır qapı. Bunlarla dalaşmağın mənası var mı? Burada bir də maşın kapotu var. Vəsio, bu qədər. Mənə lazımdır başqa zombi ilə, mombi ilə qırışmaq. Lazımdır, yox. Burada stansiyadır. Bunun arxasında nəsə var. Bu arada salam stansiya. Filfilo. Digit. Nəysə, gedək. Zombiləri ignor edirik. Çox tatın. Aha, burada kimsə var. Rədd ol buradan. Ya, yox. Oradakılar gəlir, yavaş-yavaş. Mən onları boş verib gedirəm də, ona bax, uzaqdan tərpənirlər. Aha. Ramaşqa lazımdır. Canımızı doldurmasaq, azından çay dəmləyərik. Sakitləşdirici. Aha, burada kimsə var. Ooo, burada nə qədər sunkalar var. Avtobusun içində. Sual, avtobusun içində necə keçim? Böyük məmnuniyyətlə avtobusun üstündən yəqin çıxıb baxmaq olar, Bax, avtobusun içində görsədir əşyalar. Sən kim üstünə bozarsın, Avtobusun üstündə göstərir, daha doğrusu içində əşyalar. Sadəcə mən avtobusun içinə necə girim? Fikir verin, əşyalar var. Deyəni, mən bilmədiyim nəsə var burada, başa düşmürəm.
Aha, bu silah da xarab olmaq üzərə türklər demiş. Bak buna bak. Eşyalar görürüm ama çata bilmirəm onlara. Qaribədir. Çox qaribədir. Dəhşətli dərəcə qaribədir. Burada nəsə var. Bu nədir belə? Bölgə nə? Bölgə nə? Bölgəyə gizlə. Bölgəyə gizlə. A. Yox, aşağıda nəsə var. Maşının kapotu. Neyse, kapotdan zaten heç nə düzəməli bir şey tapa bilmirəm belə baxanda. Hələ ki get. Nə baba tollandım ola. Aha, bir dənə baxaq görək. Buradan qaçmaq lazımdır bu tərəfə. Niyə? Bası saxlayıram, tullanmır. Xeyr ola. Ha, vəsio, basılı saxlamaq lazım imiş. Yox, mən basmırdım. Kimsə var mı burada? Aha, tros görürəm. Çıxıb oradan sallanıb tullanmaq lazımdır o bir tərəfə. Başa düşdüm. Yaxşı, gedək. Buradan belə. Sallanlı qalmaq da şey alır. Taqatın kalmadı. Yenilənməsini bəklə. Məzələn səndən. Burada da nəsə gizli bir şey var, bax. Aa, gizlənmək üçün yerdir. Başa düşdüm. Oo, qapalı məkan, qapalı məkan. Nifrət edirəm belə yerlərə. Nə yaxşı, yox, gedək. Gedək, gedək. Bu niyə oturmur? Tanıdık metro tünellərində buluş. Tünellərə giriyorum. Hey, mənə eşidirsən? Birazdan yanındayım, gəlirəm. Oo. Kim yemək istəyir məni burada? Gəlin görün məni kim yemək istəyir burada? Oo. Oo. Kimsə var mı orada? Təxmin edirəm kim var. O qaranlıqda yaşayan cındres var, ey bax o. Oh, shit. This doesn't look good. Yaxşı görünmür deyir, içinə bəyməz. Məncə də çox yaxşı görünmür. Ooo, buralar nədə? Uy, blə. Bunları kim bura gətirib, qoyub? İyi, bizi arxadan kimsə yiyəcək, bax, indi 100%. Ooo, səs işdirsiz. Ooo! Sən kimsən, hala? Uff, demək ki, bundan qaçmaq lazımdır indi bizə. Ayda, onun ağzına bax. Deyərdim ki, septem şok, septem şok deyil, çünki septem onları görüb Dying Light 1-də çox cındırəs şeydilər. Yaxşısan? Məni dişlədi, tələs. Onlar kanalizasiyada çoxdur, işığa getməliyik. Mia haradadır? Sonra danışarıq, indi getməliyik. Oo, dayan, dayan, geçəcək. Aa, bizi dişlədi xiyar, eləmi? Aa, geri gücünü kayb etmə. Dişlədi bizi o yekə. Demək buradaydın, biz də səni arıyorduq. Nəysə, yekə cındres bizi dişlədi. Bunu nə yapacaq? Muhalif. Muhalif kimdir? Məncə ölüb. Gedək. Hə, ölməmişəm. Demə ki, müxbir də öldü.
Açar məndə deyil, and içirəm. Şöyle çüçü dişlədilər deyə özümüzdən getdik, neçə saatlıq. Fənər. Üstümüzdəki əşyaları da lootladılar, getdilər elə uğraşlar. Tanıdıqla metro tünellerinde bulur. Spike'ın tanıdığını bul. Ta T hərfindən. Deyəm, mühbiri döyürlər orada. Ama mühbir, ev yox mühbir. Döz qo, biraz lootlanım. Ne var ilə yazığı? İndi gör bizi görmədilər də onlar. Ha, bizim sovaqlarımız yerindədir ki. Fənər tıyla açılır. Aa, buna baxın bizdə. Fikir verin UI'da, yəni ekranda, interfeysdə. Aa! Nəysə alınmadı. Vaxtında tutanmadım. Daha doğrusu nəyisə düz eləmədim. Qaça qaça gəldim. 1 2 3 Hə, düzdür. İşarə eləmədim. Oldu hə? O nə idi? Yəni bu işıqları yəqin bizə qoyublar. Ha, nəraya saxlandın? Tahir. Patronu tapacağım. Gel, patronu tap. Kimi tapsan tap. Deyəsən bizim dostumuzu şey tutublar. Nədə onun adı? Daprosa. Basıb döyürlər. Bizə gedirik onu xilas eləməyə. Spike'ın dostunu yəni. Gedək tapaq. Bizə lazımdır. Mia'nın yerini deməlidir o. Bildiyimizə görə Mia sağdır. Yazıq mühbür. Ama səsdə nəsə gecikmələr var. Böyük ihtimal hard diska görə deyil. Mən yəqin ki oyunu növbəti bölümdən sonra SSD'ye köçürəcəm. Ki oyun daha sürətli işləsin. Sən kim sənə deyir? Sən ölməliydin bə. Açarımızı ara gizlətdin oğul. Bilmirəm nə danışsın. Ay da onun boğazına bax. Bıraxın gedək. Aa, deyir, bırak görüm indi onu sərbəst. Sənə nətər bıraxasın. Oh, nə qəşəng silahım var, hə? Basa tutaraq düşmən saldırı blokla. Son anda bloklara qüsursuz blok yapa bilirsin. Qüsursuz blok düşmanı tökəzlətərək qısa sürəliyinə. Aha, nəysə, deyir, vaxtında blok eləsən. Belə. Belə bir şey olur. Gəl. 1, 2, ay kusursuz blok 3 tane eliyim. Of, ne deydi? Aa, silahım kırıldı. Aa, kusursuz blok 3 səfən eləməliyim, bu təlimdir. Silahın imha oldu, yenisini bul. Daha bütün silahlarım kırıldı, daha ne oldu? Maskeli haydutları o. Oh! Ver görmez silahını. Mənə. Silah. Ayda. Fənərlə gözünü çıxarda bilərəm. Yox. Hoda. Gəl bura görməmiq. Ox. Hop. Başından bir dənə. Gəl. Hop. Blok. Uf. Uf. Döyüş bəcərəyib puanı. Döyüş bəcərəyib puanı da buradadır ayrıca. Davam elə, yaxşı bildim. Bu nədir? Təkmə. Ah, bu superdir. Bu əvvəlki Dying Light'da bax, bu idi, bax. Gözlə. Niyə? Olmur, niyə işləmir bu? Gözdə, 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 pul yığım bundan sonra. Deyə, niyə pul niyə belə qəpik olub qızıl? Orta əsrlərə qayıtdıq biz. Əslində zombi apokalipsindən sonra elə onun kimi bir şeydir. Hə, nə olub? O kimdir? Vaxtımız yoxdur, cibimdə deyir. Sənə bir şey bırakmışam.
Nədir bu? DAO erişim anahtarı. Barış mühafizaları buldu. Ucuza bilmərik deyir. Onu itirə bilmərik onu. Mi hardadır? Biz danışacaqdın qardaşım, bacım hardadır? Fişaya get. Orada Lavan deyə bir qızı sor. Soruş. Bunu ona ver. Və Lavanın köməyi ilə hər şeyi öyrənəsən. Öyrənəsən hər şeyi. Yaxşı mı? Başa düşdün. Qoru bunu. Waltz'ın əlinə keçərsə, bütün şəhər, hamı öləcək. Waltz mu? Waltz burada mı? Bəli, gəlirlər. Eşitdin mi? Muhaliflər. Qaç! Bir yerdə qaçacaq. Bunu al. Gidəlim. Hoppa! Maçete. Oyda. Aa, quzunu tapdıq deyir. İtmiş quzunu. Amma tək deyil. Həll eləyərik. Gəbərdin onu. Parkur dövüşü. Düşmanlara qarşı qarşıya gəldiyində hərəkətliyini artırmaq üçün atlama bəcərini qura bilirsiniz. Bir dən yerə tökəzəm düşmanı doğru qışarkən. Aha, başa düşdüm. Atlama təkmə, parkur dövüşü. Yaxşı. Nəysə bunu deyir. Alınmadı. Yəni atlarkən ilə atlama təkmə. Ha, hoppananda. Niyə işləmir ki? Tullanıram da atlayıram. Da bu nədir bu? Atlayıram da amıq atlayıram. Day sənin ananı. Atlayıram atlarkən. Ha, hardan? A, pardon. Deyəsən başa düşdüm. Yenə. Bu içinə bəhməzə. O! Sundres. Atlayıram da anasını. A. Nətər? Ho! Oh! Ayda oyun imkan da vermir, heç şey eləyim. Bəhara atlayım. Sən öl, de atlam, atlamalı təkmə at. Atlarkən, tullanarkən. Ay Allah, bu tutorialı bura əlavə eləyən atavatasına nəhlət. Ə, Allah haqq atlayanda vururam da mouse düyməsini. Atlamalı təkmə. Ə, bəlkə açmamışam, açmışam da. Tökəzlən bir düşmana doğru koş və... Ah. Ah. Başa düşdüm. Nəsə, deyəsən alınmadı, amma alınmadı, hə. Deyəsən 100% alınmadı. Ə, bu niyə mən... Niyə tutmursan blok? Oh, tutdu. Gördünüz nədir tema? Hop, temanı tutdum. Birini yıxanda... Ha, vəsio, başa düşdüm. Gördünüz, molla mindi temasından. Aha, molla mindi temasındandır bu. Deməli, ba. Dalınmadı, vaxtında eləmədim. Timingləri tutuzduramadım. Yenə tutuzduramadım. Sənin ağzını, üzünü, gözünü öpüm. Niyə?
Get buradan. Aha. Aa, yok. Ayda, uzaktaydı. Peda. Tatrasyan. Qəşəy. Nəhayət basıb çırpa bilərəm sizi. Nəhayət eşək balası. A, canım azdı. Düymələrə alışmamışam hələ. Gəl bura, gəl bura. İndi siz eşək... Oh, köçəl. Köçəliymiş, hə? Bağışda. Dik get. Dik get. Gəl, alışmaq lazımdır. Aa, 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 arxamı çevirdim sırazı. Bu nə hərəkətdir, hə? Hətti bu nə hətti hərəkət. Ala. Uf, nə dəydi. Bir get. Gəl bura. Bir dənə sən qaldın da. Bir dənə sən qaldın. Lazımdır sən orada. Gəldilər. Gəldilər. Ha. Dodge-u da göstərdi bizə. Ah! Mənim silahlarım xarab olur axı. Mən nə ilə döyüşəcəm? Aha, tutuzduramadım. Təkmə at. Qəşək. Təpi atmaq da zor temadır. Alışmaq lazımdır. Oy, nə pisdəydi, ala, nədə o şap elədi mənə. Taxta, a, taxta. Elə eləmək olmaz da, növbə ilə. Oh. Sən öyle sürətli oldun, hə? Deyəsən oyun gördü ki, mən uzuram. Hop, bu getdi. Yox, qəşəb liyomdu. Vaxtında tutuzdurasan. Vur da təpiyi. Waltz gəldi deyir, qaç. Gəl, hə? Davay, rədd olaq, gedək burdan. Oradasan, Tahir, oradasan. Bu Waltz'dur, qaçmalıyıq. Aman, onu axtarırdım. O, səni tapsa öldürəcək. Dylan. Havalandırmaya gir. Aa, mən girməliyəm. Davay, sən birinci get. Getməyəcək bizim arxamızda, 100%. Bax. Nağarısan, amıq. Daha onun açarı Waltz'ın əlinə keçməməlidir. Fish eye, lavan. Aa, bu özünü qurban verdi bizi, bizi xilas eləmək üçün. Mərhaba, Dylan. Uy da, baltasına bax, al onu. Bıraxın onu. Aa, bizim axtardığımız Waltz budur. Bu da deyir ki, səni görsə öldürəcək. Niyə mənə xəyanət elədin? Açar sənin deyil. Olmaz. Açar ardadır. Tüpürəcə üzünə. Hə? Burada. Hayda. Mədəsinə. Yolun sonuna gəldim. Bağışda. Ağlayasan. Sayılmaz. Ölürsən də onsuz da. Söküşdən əvvəl mənim at babam at yetişdirirdi. Zor heyvanlar idi. Bir günən sevdiyi atı yıxıldı və ayağını qırdı. Fikirləşdim ki, babam ona kömək edəcək. Amma babam tapancasını çıxartdı və əlimə verdi. Və onu mənə dedi ki, sən onun üçün eləyirsən bunu. Və barmağımı tətiyə bastırdı. Qışqırdım. İstəyirdim ki, dədəm ölsün. Ay da. Amma illər sonra fərqinə vardım ki, eləməli olan şey eləməlidir. Edilməlidir. Mənə başqa seçim bıraxmadın, dostum. Ay da. Ay da.
Aa, burada kimse var. Havalandırmada tutun onu. Ala. Deşdi mədəsin. O dedi ki, açar hardadır bizə verdiyi. O da mədəsini göstərdi ki, burada. O da mədəsini vurdu, deşdi. Sonra da bağırsaqlarını çıxartdı, uğraş. Amma tapmadı, sonra bizi palit edir. Yəni biz palit olduq da bir növ o... Soxa soxda. Üzə bilirsin, C ilə dalışa geçə bilirsin. Havanı da arada almaq lazımdır yəqin ki. Villedor, Villedora ulaş. Villedora getməliyik. Açarı verməliyik. Lavandaydı. Lavanıydı, nə idi? Pendir adına oxşuyur. Lavan pendir. Labune pendirinə mi? Aparmalıyıq ona açarı. O bizə kömək eləyəcək Mia'nın yerini tapmaq. Deyən, biz vol... Ayda, çox incidir deyir. Nəysə, o söhüşü tərcüm eləmirəm. Oxuyursunuz özünüz. Biz adamı tapırdıq ki, göyə bizə Mia'nın, bacımızın yerini söyləyəcəkdi. O da ki, Volt'su da yəni. O da ki, Volt sən demə pis adamıymış. Hə, fənərim var hə. Getdik. Nəysə, gedək. Göyə adamla görüşəcəkdi. Adam bizi xilas elədi, özü öldü. İki dəfə xilas elədi bizi. Ayda, nə olur? Nə oluyor? Nə baş verir? O virusdur 100% bədənimizə gedən. Çünki bizi dişlədi axı o uzun cündürəs. Into the unknown. Naməlum yerə mənə nailiyyət verdi Steam. Sağ olsun. Dəyərli əşya tapa biləcəyinlə yaxşı yerə qaranlıq bölgələrdir. O da gecə gedə bilərsən ona. Yaxşı. Hə, düzdür. Gələn bölüm artıq SSD-yə atmalı olacaq oyunu. Çünki həm yüklənmələr biraz gec gəlir, həm oyunun özündə biraz gecikmələr var. Bəlkə FPS-in aşağı olmağı səbəbi də odur. RAM nə qədəm də yuxarı olsa, lap bura mən 32 RAM qoydurum. Yenə də çox fərq olmayacaq. Əgər disklə mübadilə düzgün getmirsə. Və məsəlçində fikir verin, səs gəlmir. İndi gəldi. Diskin yüklənmə sürətinə görə də, hard diskdə oyun məsləhət görülmür, belə çıxır ki. Sırf oyunlar üçün SSD lazımdır ayrıca. Bir, yəqin ki, 1 TB-lıq. Məncə 1 TB-lıq SSD bəs eləyər bir müddət. 1 TB-lıq SSD də önəmli deyil ki, bahalı SSD-lərdən olsun. Kim də bu? Deyir. Biz nə buyduq ki, hə? Bio göstəricisi yoxdur. Yox, olamaz. Dönüşür. Öldürün onu, tez. Yo, yo. Asın onu. Şərəfsizin ölməyinə baxaq. Nə, şərəfsiz sənsən. Yo, yo, bağışlayın. Dayan, buraxın. Dayanın. Ay, mən nə elədim? Öl, şərəfsiz. Şərəfsiz sərsərlər. A, o bizi xilas eləyəcək orada bir nəfər. Hakon, onu rahat buraxın bilə. Ah, dedim də xilas elədi bizi xiyar. Məyusluq səsləri. Hakon, o dönüşmək üzəri. O yabancıdır, öldürülməlidir. O mənlə deşdin. Deməmişdim mən səsərə getmə. İndi gör artist deyilir də, gör tanışıq. Sən kimsən, amıq. Bunlar sənə parçalayar. Hələ yox, gözdə. Palit eləmə. Yana inhibatörlər gətir. Bu kim ya? Çabuk ol, hadi getir şunları. Konkret səs gecikir. Aa, şərəfsiz, şərəfsiz. Nə, xilas eləyir səni. Uy da, nə pis qoydu ha. Nə babat qoydu ha. First shot, birinci vuruş. İynəni nəzərdə tutur. Olala, bu kimdir? Bundan bizi tanış eləyin. O tərpənir.
Hakon. Öldür onu Hakon, yoksa ben öldüreceğim. Ha, sakin ol, sakin ol. Nefes al. Dönüşmedi görünür ki. Öyle görünür. Hakon, ben bunu burada istemiyorum. Aramıza qayıtdın. Mənə başa düşsən isə gözünü yumur, aç. Ay başım. Dönüşürdün ama ultravenör şey işıq var, inhibitorlar səni geri qaytardı. Və sopan da yardım oldu da. Yaşayırsan. Ən yaxşı ol ki belə qal. Az qaldı ki hamımızı öldürə və sən ona danışırsan. Oy da nə qəşəng. Yox, sözümü geri alım qəşəng qız deyil. Çox qorxdular, az qalsın ki buraları partlağıdasan, dağıtdın, dağıdaydın, dağıdırdın. Amma mən başa düşmürəm, hara gedirik? Güvənli yerə. Fişaya getməliyəm. Fişaya mı? Biomarkerin olmadan ora gedə bilməzsən, ona de ki. Biomarker. Qaranlıqda xəstəliyin nə qədər irəli elədiyini göstərir. Ha, o qolundakı saatı deyir, ağıllı saat. Xiaomi Mi Band 11, nə bilim 12. Hadi deyir, gedək. Yaxşı, bu bir dənə aktör oxşur. Game of Thrones'daki orta barmaq var. Orta barmaq yox, balaca barmaq. Hakon yenə dönüşür, sakin ol. Hər şey kontrol altında. Bir şey olmayacaq. Zəifləmsən biraz. Özünə gəlməlisən. İç. Ciddisən? Deyirim, sonrası nədir deyir? Saunanı dolduraq mı? Deyir. Dur, rədd ol buradan. Sevir məni deyir. Xoşu gəlir məndən deyir. Mənə niyə kömək edirsən? Bir-birimizi daha yaxşı tanıyaq və öyrənək. Sən birinci izah elə. Buralara niyə gəldin? Sənə dəxrisi yoxdur. Diqqətli sən, gözəl. Daha uzun yaşayasın. Nə babacım kası var? Həqiqətən bir gəzginsən, yoxsa razıyyəti uğradın? Gəzginəm, gəzgin. Gəzgin idim. Aa, gəzgin idim. Bir saada hava qaralacaq. Ciddiyəm, Hakon. O gecəni burada keçirməyəcək. Al. Silahım və radion. Gəzginlər belə bunlar olmadan yaşaya bilməz. Hadi gidəlim. Gidəlim amıx, gidəlim. Deyən hə, hava nətər bir saada qaralır əgər parlaqdırsa. Buralarda nə var götürə biləcəyim, uğraya biləcəyim onların evindən. Məkan zordur. Alışma qətiyən. Bizə burada başqa arkadaş lazım deyil, özəlliklə bizi yiyə biləcək. Soya biləcək gecə yatanda. Mən şey zat deyiləm, hadi, oğrum oğru deyiləm. Zor yeriniz var, lampalarınız falan zordur. Hə. Sən burada olmamalısan. Hakon bizi təhlükəyə atır. Çarsan, nəysə, konuş. Hakonla getməlisən deyir. Hakon pox yer, burada iki dənə gözəl... Yox, gözəl deyilmi? İki dənə qız var burada. Bağışda da üzrü say. Sənə vuranda özümü yaxşı hiss elədim, ödəşdik. Mən yanım. Aiden. Burası nədir? Evimiz, atölyemiz, atölye dediyimiz şeydir. Masterskoy şeydir, yəni. Nə dala ona da. İş yerimiz. Hey, yürü get. Sara məndən başqa heç kimə güvənmir. Ayrıca, mən ondan daha yaxşı döyüşcüyəm. Nəysə, stilin qəşəkdir, amma heyf ki, özüm barədə də elə şey deyə bilmirəm. Getdi ya, Hakon hardadır? Pis deyilmişdir, fiş ayardadır. Kafeteriya o tərəfdədir, kimya sol çöplüyün içində. Ora getməliyəm. O iş yaş, nə alınan... A, o iş yaş, bu yaxınlarda öyrəndiyim bir ifadədir. O iş yaş deməkdir ki, alınan tema deyil. Ya, pox məsələdir. Ha, nə baxsa mənəm. Tunelə nasıl gidərim? Gidərim. Nətər gedim, tunelə? Mənim işim budur, tunelardadır. Çətin olacaq dedi ki, girəmə, ya da deyəm, mənim işim odur, sən insan. Bio göstərcin olmadan çox irəl gedəməyəsən, hamı üçün təhlükə olasın. Bildor halkı da buna gördüğündə necə reaksiya verir? Bana yardım edər misin? Şəhəri yaxşı bilirmiş kimi görünürsən.
I've lived in this city since before the world got. Dünya poxa batmamışdan əvvəl burada yaşayırdım. Yardım eləyə bilərəm, amma birincisi bio markerə lazımdır, ehtiyacım var bir dənə. Haradansan? Uzaq bir yerdən gəlmişsən məncə. 2000 kilometr burdan uzaqdan. Yox. Yolda necə tutulmadın xəstəliyə? Asandır, mənə imkan vermədim dişləsinlər. Burada vəziyyət fərqlidir. Burada hamımız tutulmuşuq, infeksiyalıyıq. Haranı işitmişdin? Bizi içəridə bağlandılar falan keçmədən. Biomarker necə alın? Tapa bilməzsən. Təbii ki, doğru insanları tanıyırsansa başqa məsələ. Mən tanıyıram, gedək. Bu arada ben Hakon. Hakan. Aiden. Məmnun oldum, Aiden. Cənnətə hoş geldin. Ooo, buranın adı cənnət, hə? Buranın adı cənnət. Cənnətə çoxlu zombilər var. Gözdə Hakon. Gedək Hakon, gedək. Gedək bir dənə sənə arxanca. Burada maraqlı nəsə. Ramaşqa zadı var. Ah, sual işarəsi 86 metr. Bilinməyən konum. Nəsə, yox, Hakonun arxasıca gedək. Vaxtımız azdır, çünki hava qaralacaq. Mən isə o metroda bizi dişləyən zibillərlə qarşılaşmaq istəmirəm. Onlara bir dənə ad qoymaq lazımdır. O da deyir, bu belə nətər hərəkət edirsən, deyir, xüsusi təyinatlardaydım. 7 il. Qaşaş. 7 il dedi, yoxsa nə, yoxsa özümdən qatıram. Xüsusi takım, yəni... Bu nədir bu? Ay, gizlənmək üçün yerdir bu. Bu gizlənmək üçün yerdir, başa düşdüm. Lavanda, lavanta. Aha. Nəysə, bizə kömək eləyir. Xüsusi təyinatlılarda işləyib. Neçəsə il. Ona görə indi belə yaxşı hərəkət eləyir. Mən də lox kimi... Takat qalmadı. Sən zəifsən. İnhibitor olmadan çox davam eləməyəsən. But then it gets better if you survive, of course. Catch! Ah! You're telling me I could have died? If I hadn't. Oh. В общем, xeyirdəy zəifsən. Nəfəsin çox çatmır. Sənə inhibitordu. Yəni dərmanı nəzər tutdur deyir. Deyir, onu verməsəydim ölmüşdün. Sən o lazımsan, siz lazımdır. Sən zəifsən. Belə baxanda düz deyir, zəifəm. Da fikir vermisiniz. Burdan bura bir dənə tullanamadım. So hə, mənə niyə kömək eləyirsən? İnsanları görmüşəm də sizdən qorxurlar adətən, amma bir mənə xilas eləyib məni. Əvvəl bir gəzgin idim, indi tutulmuşam. Çətin həyat olacaq, zat falan eşitmədim nə deyirim. Buna bax. Bunlar xəzinə qutuları kimidir, burada zor temalar olur, əşyalar. Nəysə, deyir, araşdır əşyaları eşələ. Çatıq koruları. Nəysə, məncə belə başa düşdüm ki, deyir, kırşan başında yaxşı şeylər var da qısaca demək istədiyi odur. Və düz deyir. Bu nədir? Resin. Reçinə. Reçinə uşaqlar dedilər ki, kleydir. Və ya azından kley kimi olan bir maddə. Kley, qısaca kley. Düz təxmin eləmişdi də, keçən əvvəl. Çünki demişdi, yaxı, məncə kleydir falan təxmin eləmişdim. Burada nə var? O, bu nədir la? Bu nə? Kristal. Yəqin kimsə gizlədib burada. Təpəmizə kimya evin maddələr tökəndən sonra yaranmağa başladılar. Sən yığmırsan bunları? Yığıram. Başım, batıl inanclara uyan adamlar babat pul verir buna. Burada bir dənə özəlliyi ilə aradığım sandıq var dedi. Nə dedi? Nəsə sandıq var dedi. Nəysə. Baxarıq. Maska da o. Allah, yox. Dək, buradan dayan. Dayan. O Hakondu, Hakandı. Gözləyər biraz. Burada bal var. Bircə dənə. Bu boyda qafın içindən bir dənə bal çıxdı. Bu da lələk çıxacaq. Dedim də tükülər çıxdı.
Neyse, bu da qənimətdir. Başqa nəsə var? Yox, başqa heç nə yoxdur. Hakon hara getdi? Ala istribitil kimi. Wow, bu nədir ala? Sümüklər. O, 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 o. Duvar rəsmi. Yaşayan ölü qız. Yadigar toplana bilir əşya. Nə poxa yaşayır o yadigar toplana bilir əşya bilmirəm. Hələ ki bir poxa yaramdığı yoxdur da yəni. Oh, burada da nə var? Duvar rəsmi. Diabo. Pişik şəklidir. Pişik nədir ala? Pişik. Başqa, başqa artıran var mı? Artıran var mı? Belə deyim, hələ ki sandıq mandıq falan axtarmıram. Çünki belə deyim də o oyunun əvvəlidir. Stop deyir. Lena. Kömək eləyin, heç kim yoxdur mu? Ah, halaldır, kömək elədilər. Burada ordu var imiş. Barış sülh məramlılar. Onlar insanlarla da nə qarırlar? Onlara diqqət elə. Keçmək istədiyin tuneli qoruyurlar. Kulağına tanıdıq geliyor. Kulağa tanıdıq geliyor. Yeni düzəndən danışan adamlar çox az görmüşəm də yəni. Nəysə, deyir vəziyyət yaxşı deyil. Mən onlardan danış görüm. Onları öz sülh məramlılar kimi sayırlar özlərini. Onlar zombilər öldürür. Aha, nəysə deyir, zor adamlardır onu belə çıxır. Amma yox deyir, o zorluqlarının bir qiyməti var. Deyir, onların krallarıyla oynamasam sıçdım yəni, qısaca. Nəysə də deyir ki, onlara ilişmə. Onlar burada Wardlar, onlar burada Zakondular. Aha, BM başa bəladır. Yəni, sülh məramlılar başa bəladır. Mən sülhçülər deyəcəm ona, siz başa düşün də. Nəsə, sülhçülər deyir, başa bəladır, ehtiyatlı ol. Get sən, mənə bir şey göstərəcəkdir. Hə, əlbəttə, davay, təqib elə mənə. Aha, zombilərin qucağına düşürük, gözəl. Bilsiniz, mən zombilərlə dalaşmağa qarşı deyiləm, qətiyyən. Zombilər qırmaq ləzzət eləyir mənə. Dying Light 1-də yəqin ki, görmüşsünüz onu. No, indiki silahlarımdan heç zövqlü bir şey deyil, yəni. Takat kalmadı, yenilinməsini bəklə. Bəkləyin bəkləməklə, çox tez şey olur ya bu. Aha, zombilər var içərdə. Onda da onu ya sudurqa tutub. Aha, o da deyir ki, buradan o tərəfə get. Çıx görüm. Başqa. Bədim sandıqdır. Ayda, hava qaralır. Hər an oyana bilərlər, deyir. Sandıq, sandığı aç. Açım, iyi açmağına. Əvəzinə sənə biomarker verəcəyik. Fuck, deyir. İçinə pox. Oğurlar. Gözdə. Yo, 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 yo. Hoppa, bu nədir la? Bu bəs eləyər. Onu ardan aldın. Deyir ki, mən illərdir bu şəhəri fırlanıram, amma illərdir görməmişdim işləyən DAO. DAO. DAO bilmirəm nədir, yadımdan çıxılasın. Deyəsən, birinci oyunla bağlı bir şeydir. DAO deyəsən, xüsusi təşkilatdır. Onların deyir işləyən ekipmanını hələ də görməmişdim də bu illər ərzində. Bir DAO bilim insanlandır. Bilməsən daha iyi olur. Bilməsən yaxşı olar. Bir nəfər axtarıram. Önəmli biri və bu ona kömək ola bilər. Amma onu ardan sən tapdın. Bunu bilməsən daha yaxşı olar, inan. Elə deyirsənsə. Oy, blə. B planına keçirik. Ayda, qırmızı... qollarına fikir verin, dönüşmüş adamlardır hamısı. Daha yıxılmışdım az qala. Dönüşmüş adamlardır, fikir ver, əllərində şey var. Aiden, özündəsən? Yaxşıyam, yaxşıyam.
Ultrabenaşe lampa lazımdır. Bazar. Yetişə bilərik. Arxamca gəl. Tez. Ultrabenaşe işıq. Ultrabenaşe işıq gecələri səni güvəndə tutar. Kovalanırkən bir gözün ultrabenaşe işıqlarda olsun. Marazlılardan kəsin olaraq qorunmanın tək yolu budur. AFZ-də sezgisini kullanmak için Q tuşuna basılı tut ve gece en yakın ultrabenaşe ışık kaynağının simyesine işarele. Ayda zehlem gedir burada. Ayda arkamızda şeyler kaçır 100% bu dəqiqə. Xiyar biraz qavaqda get ki mən sən arxanca gedim, mən yol tanımıram. O tarafa, ışığa taraf. Eşitə bilirsən onu. Az qalsın orada ayıq deyir. Biraz daha. Yox da lay heç kim arxamızda. Mən də elə bildim ki arxamızda qaçırlar. Qapını açın, kimsə yoxmu? Işıqda dur. Hakon, tələs, tələs, kapıyı açın. Hakon, çığırtkan qat gəlir. Biomarkeri göstərin, zamanımız yoxdur, çığırtkan gəliyor. Biomarkerlər, eşitmədin mi? Biomarkerlər, ala. Onunki, o mənimləndir. Biomarkerə baxmalıyam. Qapıdanca içəri bırax bizi, biomarkeri görməliyəm. Biraz elektronik parçayla. Parçaya nə deyirsən? Ayda, şərəfsiz. Aç lan. Öləcəyə axı burada qışqıran gəldi. Aa, yox. Oy da bu nə də la? Bir var yox adam yığdı bura. Hakon arkadaşlarını çağırır. Davay gəl arxamca vaxt yoxdur. Kovalamaca başladı. Ayda. Tələs. Arkana baxma, koş. Oğraş deyil, arxama baxmaq istəyirdim axı. Kayf tuturam axı arxaya baxanda. Qaç. Ala ilişdi qaldı. Ala gidilər. Ay sənin ananı. Əbəbəyəxtən çıxdı da burada. Qaçdığı yerdə yerin altına girdi. Bilmədim hara qaçmalıyam. Ayda bıraxın bizi. Sivilyan mənəm. Aç qapını. Arkadaşın evdə deyil. Oyala şunları. Başlarını qat deyir. Əlimdə heç nə yoxdur axı. Cilyan. Ağzına bəhməs. Cilyan. Neyse göt. Oo. Olmadı bu. Durdur onları deyir. Hedef güncelləndi. Durdurmağına durdurum. O agresivdiler ha. Yaman agresivdiler. Böyle olmaz, böyle olmaz. Qayt ha geldiğin yere. Oy da çoxdular deyir. Qoy gəlsinlər qıraqda. Neyse pox qapını aç da deyir. Ay Gillian sənin qanına bələn. Ayda Gillian sən qanına bələn. Silahım qırılır axı. Gillian biləm oradasan deyir. Oyda. Silahım qırılır. Bu nəsə yığıram mən bunun üstündən ha. Fikir verin. Kömək eləməliyəm buna ha. Oha. Qoyma bu kişi kimdir la? Riyaziyyat müəlliminə oxşuyur. Ayda çox pis sıçdıq deyir.
Hakonu yediler ha. A, ışık yandı. Uy da ne babat yanırlar ha. Ala onun kolundan bir tanesinden götürmek olmaz o şeyi. Ulan Gillian, biraz da gözleseydi ölmüştük. Deyir, gözləyərdim biraz da, prosto çöl organ, daxili orqanlarınızı qapımdan təmizləmək istəmirdim. Görün nə var? Görün nə var? Elektronika. Kompüter modemini oxşayır əslində, köhnə modemlərə. Daxili modem, ya video kart. Bunu sən hardan? Gillian, bu çox nadirdir. Bizi içəri alsan daha nadirlərini tapacaq. Bu kimdir? Aydın, bir gezginim. Önce bizi içeri al. Önce bizi içeri al sonra. İçeri al sonra da. Dönüşme üzərisən elə. Sən heç biomarkerine baxmağa ehtiyacı yoxdur. Dönüşənlərdənsən. Biomarkerim yox. Aa, yaxşı da. Hey, Hylian, Kylian. Daha evvel insanlara kömək edirdik. Kylian, yekə kişisən. Bırak bizi içeri. Mən bir gezginim. Buralara yeni geldin, elə mi? Şəhərə nə tər girdin? Hər şeyi izah edəcəm, bircə bizi içəri bax. Vaxtında bir gezgin axtarırdım, amma gözləyirdim, amma hə, nəsə deyir. Fərqi yoxdur da. Sən nəyin arxasındasın, Hakon? İnhibitor verdim bir dənə, ölmədi. Sağ qaldı. Ona biomarker lazımdır. Məndə yoxdur. Hadi oradan. Ciddi sənə. Oğraş. ASTV tərcüməsində keçmişdi, işte, bilirsiniz. Xəstəxanaya baxmalıyıq onda. Həmişə asana qaçırsın edə Hakan. Mənə bir dənə UV lampa bəs eləyər. Geri dönəcəm. Cibiliyorum. Hekka. Ne bu abişim çok tez danışırlar. Hey, bakın da alttan. Oh, tercüme eləmirəm. Səslendirmiyorum daha doğrusu. Neyse gedir xəstəxanadan şeyi götürməyə. Sən isə deyir dincəl burada lampanın altında. Lampa virusu öldürür. Hey. Xiyar. Əvvəllər insanlara kömək edirdi. Unutdum mu? Şey onu şey deyir, ağzını yamsılayır. Neyse ben o şey... O ne geçeydi? Alana rahat yer oxşuyur bura. Fikir verin. Yemekhana yok şey de bu. Kuxna. Kombi. Bu meyvədir, soğandı nədir? Soğan. Kitab falan. Televizor. Kaset. Bu nədir? Oyuncunun zulası. Dayanaklı 138. Deyam, bunlar məndə nə gəzir? Məndə belə şey var. Məndə nə gəzir burada? İlaç. Yəni, ilaç mən düzəltdiyimdir. Haa. Sabaha bəkləyə bilərəm, bir də bununla danışım. Görüm, nə deyir? Neyse deyir, priklüçeniya axtardın özünü, deyir. Prosto yemək pişirə bilərdin. Biomarker nədir? Onlar niyə bunlar çətin tapmaq onları? Çünki çox qarışıq əşyalardır. Plus da ki, biomarker fabrikaları işləmir illərdir. Aha, qana deyir birləşir. Və ona görə də başqasınkini götürmək olmur, çünki bir adama bir dənəsi olur. Aa. Bütün kristallarını və pullarını ona görə biomarkerlərə verirlər. Aa, tema belədir. Mən deyirdim ki, niyə o dönüşmüşlərdən, zombilərdən götürə bilmirik? Çünki götürmək olmaz. Çünki insanın qanınla, elə bir qanına bağlanır. Hakan inhibitor vermişdi, deyil. Niyə çox insanı öldürür saniyələr içində inhibitor? Amma mən ölmədim, deyir. Çox insan. Daxışa şişmə, deyir. Həyəcanlanma. Diqqətli ol prosto. İstifadə eləyəndə.
Bize Hakon inhabitör verdi və biz ölmədik. Hakonla uzun zamandır tanışsız elə. Hə? Çox zaman, çox. Əvvəllər insanlara kömək eləyirdik deyəndə nə nəzərdə tuturdu? Bir yerdə idik, bir özəl. Çox qədim hekayədir. Nəysə, bir yerdə deyəsən əskərlikdə olublar, ya xüsusi takımda olublar. Harada dincələ bilərəm? Şəhərə indi yeni gəldin. Sən ümumiyyətlə hansı külək bura gətirdi? Evet, tərk edilmiş torpaqlar da uzaqda. Mənə fişaya getmək lazımdır. Hakonda sən oraya aparmağa kömək edəcək. Bir uşaq, yaxşı uşaq olursan, amma məsləhətimə qulaq as. Qarşına çıxan hamıya güvənmə. Nəysə, bu qədər danışdım bəsit. Get sən yat. Sabah qədər yapa biləcəyim bir şey yoxdur. Yaxşı, yıxılaq yataq. Mən isə bu bölümü burada bitirirəm. Artıq növbəti bölümü... Ay, yox, gözlüyüm bitirmirəm. Səbir edin, 2 dəqiqədə. Eydim... Salak, dobe, bekto... Bundan sinxron gördüm. Məni tap deyir. Onsuz da onu edirik də. Günaydın, Hakon. Burası mərkəz xəstəxana, nə bilim, nə deyir? Çox kömük. Çatdın mı? Demək olar ki, bio göstəricilər DAO xəstəxanasında DAO. Birazdan ora çatacağım və gəl, qoşulub mənə kömək eləyərsin. Nəysə, bizə yer göstərdi ki, o tərəfə get, xəstəxanaya çatmışam, DAO-nun xəstəxanasına və yəqin bizim açarımız vasitəsilə orada bio markerləri götürəcəyik. Amma bunlar hamısı artıq növbəti bölümdə. Mən isə sizlə burada sağollaşıram. Trig Interceptum kanalına Dying Light 2 seriyasına baxırdınız. Yəqin ki, bu bölüm biraz gec gələcək, çünki bu bölümü biraz gec çəkmişəm. Bir daha sağ olun. Növbəti videolarda görüşənə dək.